Xalqımızın öz dilində yaranan folklor nümunəsini bu gün sizə təqdim edəcəyik. Qonaqlarımız çoxdur. Qonaqlarımızın sırasında şairlərimiz, saz ustalarımız və dövlət nümayəndələrimiz var. Hər birinə bu iki gündə, folklor günündə hər birinə söz almaq üçün, yəni qapımız açıldı. Tədbirin hazırlanmasında Esra Məlliməyə və Yeganə xanıma təşəkkürümüzü bildiririk. Azərbaycan folkloru dünyanın ən zəngin folklor sərvətlərindən biridir. Ta qədimdən bugünə kimi deşikdə körpələrimiz, səngərdə əsgərlərimiz bu duyğu altında qaynaqlanır, bu duyğu altında öz mənliyini, qürurunu möhkəmləndirirlər. Söz saz sənətinin nümayəndələri var burada. Bilirik ki, Azərbaycan ədəbiyyatının qaynağında zəngin və dərin məzmunu Azərbaycan folkloru dayanmaqdadır. Geniş söhbət üçün bugün biz sizə Səlifova Lalə xanımı təqdim edəcəyik. Qarabağ klubunun metodisti Səlifova Lalə xanım folklorumuz haqqında bizə geniş məlumat verəcək və biz də onu alqışlayacaq. Azərbaycan folklorunun zənginliyi, Azərbaycan folkloru janr zənginliyinə malikdir. Həyata əks etdirmə baxımından lirik, epik və dramatik növləri vardır. Bu ədəbi növlərin hər birinə məxsus janrlar yaranmış, zaman-zaman zənginləşmişdir. Lirik və epik folklor nümunələri daha geniş yayılmışdır. Müxtəlif ədəbi növlərin janrlarında folklora xas olan ortaq cəhətlərlə yanaşı, məzmun və forma baxımından fərqli xüsusiyyətləri də vardır. Epik folklor janrlarında nağıl xalq müdrikliyinin ifadəsi olan atalar sözləri və zərbi məsələlər tarix boyu qonşu xalqların folklor və klassik ədəbiyyatına güclü təsir göstərmişdir. Lirik janrlardan bayatılarda xalq həyatının və məişətinin müxtəlif tərəfləri bədii emosional şəkildə əks olunmuşdur. Qədim türk xalqlarının özünə məxsus poeziyası olmuş və bu poeziya türklərin milli bəzmi olan Heydər bəyə barmaq vəzində yaradılmışdır. Müxtəlif şiir şəkillərində heydaların sayı müxtəlif olsa da, epik sujetli uzun şiirlər və dastanlar əsas etibarilə 7 heydalı formada yaradılmışdır. Bu tür şiirlər insanın yaddaşında daha yaxşı qorunub saxlanılır. Azərbaycan folklorunun ən zəngin janrlarından olan Bayatların da hər misrası 7 heydadan ibarət olur. Folklor janrları arxaik və çağdaş janrları kimi iki yerə bölünür. Arxaik folklor janrlarında sınanamalar, ofsunlar, fallar, andlar, dualar, alqışlar və qarğışlar geniş yer tutur. Ancaq bölücü şey şərtdir. Belə ki, folklor yaranma prosesi bütün tarix boyu getdiyindən bu janrlara da müntəzəm olaraq yeni-yeni örnəklər əlavə olunur. Lirik növdə bağlı olduğu hadisə və ya proses baxımından ən qədim janr olan nəğmələr müxtəlif növlərə bölünür. Əmək prosesi ilə bağlı olan polavar və sayadı sözlər, mövsümü prosesləri bağlı mövsüm nəğmələri, müxtəlif mərasimlərlə bağlı olan toy və yas nəğmələri, qəhrəmanlarla bağlı təşkil edən qəhrəmanlıq nəğmələri və son olaraq fərqli məişət münasibətləri zəminində yaranmış lalə və oxşamalardır. Azərbaycan folklorunun ən zəngin janrlarından biri də bayatılar təşkil edir. Bayatılar əsasən insayla, nazlama, ağı, sayacı sözü, qolalar, vəsli hal və s. örnəklər. Bundan başqa bayatı bağlama, bayatı deyişmə, bayatı tapmaca kimi örnəklər də bu poetik formanın daxilində özünə yer tutur. Bayat
Bayatılar 4 misradan, hər misrası 7 hecadan ibarətdir. Qafiyələnmə sistemi əsasən AABA şəklindədir. Tarixən türk dilli poeziyada dinasa çox fikir verildiyindən, qafiyələr dinas təşkil edən bayatı örnəkləri ilə çoxdur. Geniş yayılmış lirik folklor janrlarından biri də xalq mahnılarını təşkil edir. Bunda konkret musiqi motivinə bağlı olan müxtəlif formalı poetik mətnlərdir. Aman nənə, ay lolo, sona bülbüllər, süsən sümbül və s. xalq mahnıları indi də müğənnilərimizin repertuarında qalmaqdadır. İlka tərzinə görə xalq mahnıları arasında solo, xor və deyişmə mahnıları seçilir. Kronoloji baxımından folklor janrlarında əfsanələr ilk öncə nəzərdə keçirilir. Əfsanələrin başqa epik janrlarından fərqləndirilən başlıca əlamət ondan fantastik element və hadisələrin iştirakı etməsidir. Eyni əlamətin daşıyıcısı olan sehirli nağıllardan fərqli olaraq, əfsanələrdə sujet bitkin xarakter daşımayır, yalnız bir fraqment şəklində olur. Təsvir etdiyi obyekt və hadisənin məzmununa görə Azərbaycan folklorunda əfsanələrin kosmogonik, zonomik, toponomik və etnonomik növləri vardır. Ən qədim əfsanələr kainat, dünya və səma cisimlərinin yaranması ilə bağlı olan örnəklərdir. Azərbaycan folklorunun janrları arasında əfsanə və rəvayətlərdən sonra nağıllar epik növün ən geniş yayılmış örnəklərini təşkil edir. Bu janrın ilk örnəklərindən Mahmud Kaşgarın Divan-ı Lüğət-i Türk, Kitab-ı Dədə Qorqud kimi klasik yazı abidələrinə özünə yer tapmışdır. Oğuz tayfalarının müdürsünü ifadə edən xüsusi atalar sözü topluların Oğuznamə ə və Azərbaycan folklorunun qiymətli abidələrindəndir. Azərbaycan folklorunun dramatik janrları xalq oyunları və meydan tamaşaları ilə təmsil edilmişdir. Bunların ən səhərləri örnək kimi kösə-kösə dramla göstərmək olar. Saz Türk dünyasının ən əzəmətli musiqi alətlərindəndir. Onu döyüşlərdə də səsləndiriblər, toylarda da, eşənliklərində də. Saz çox müdrik həm söhbət, həm dərddir. Ona duyğularını etibar eləmək, dərdini onunla döyüşmək, baş-başa verib danışmaq olar. Bu zaman saz öz səsi, avazı ilə kədərlə məlhəm olub, sevincinə sevinc atacaq. Şifahi xalq ədəbiyyatının çox zəngin rolu olan aşıq ədəbiyyatı məhz sazın, saz avalarının. Sizcə bu sınavın mənası nə idi? Sazın fiziki gücə nə adiyyatı var idi? Koroğlu yaxşı bilirdi ki, ancaq ruhu olan yerdə güc və qələbə olar. Ruhu olmayan insandan nə döyüşsün? Bu mənada saz həm də əsrlər boyu Türk yigitlərinin ruhunu bədəndə oynadan, onları misilsiz qəhrəmanlıqlara sövk edən bir sənətdə olur. Azərbaycanda aşıq sənətindən söhbət açanda Dədə Qorquddan başlayıb. Gələn Ozan aşıq ədəbiyyatının görkəmli simaları, Qurbaninin, Abbas Tufarqanlının, Xəstə Qasımı, Aşıq Alının və Aşıq Ələsgəri yada salmamaq qəbahət olar. Ələsgər sazın, Ələsgər sözü Azərbaycan xalqı üçün bir əsrə yaxın böyük bir ədəbiyyat universiteti rəqumlanıdır. Saz avaları aşıq musiqisi olduqca zəngin xəzinədir. Onu bilib bəhrələnməklə musiqidə istənilən zirvəyə qovuşmaq olar. Saz Türk dünyasının ulu babası hesab edilir. Saz çalıb, söz söyləyən aşıqlarımız tarixən eldən, obadan həm əxlaqı, həm istedadı, həm də savadı ilə sayılıb seçilən insanlar olurlar. Aşıq Ələsgər demişkən, aşıq olub tərki vətən olanın əvvəl başda Türk kəmalı gərəkdir. Oturub durmaqda ədəbim deyə, mərifət elmində dolu gərəkdir. Xalqa həqiqətdən mətləb inandırar, şeytana öldürər, nəfsin inandırar. El içində pak oturar, pak durar, dalsınca xoş sədalı gərəkdir. Sazın zənginliyi əsrləri arxada qoyaraq 21-ci əsrə yetişdi və müstəqil dövlətimizin uğurlu siyasəti nəticəsində dünya miqyasında öz həqiqi qiymətini aldı. Saz Fransanın möhtəşəm Louvre Muzeyində öz ecazkar qüdrətini, gözəlliyini bütün incəliklərinə qədər nümayiş etdirə bildi. 2009-cu ildə Azərbaycan aşıq sənəti UNESCO-nun qeyri-maddi mədəni irsi siyasına salındı. Bu nailiyyət saz sənətinin daha da inkişaf etdirilməsinə, yeni nəslin bu qədim alətə daha çox maraq göstərməsinə böyük məkan verdi. Son olaraq bunu da qeyd etmək istəyirəm ki, ümid edirəm ki, Azərbaycan vətəndaşları Azərbaycanın folklor sənətinin təbliğ edilməsində, öyrənilməsində mühüm rol oynayar və layiqincə
Azərbaycan folklorunu bütün dünyaya təbliğ edər. Çox təşəkkür edirəm. Firuzə xanım, biz sizə təşəkkür edirik gözəl çıxışınıza görə və hazırda sözü vermək istəyirik. Rövşən Babayevlə saz müəllimi Nizami müəllimə bir çatı qeyd etmək istəyərdim ki, bir saz havasına mühtaçdır ruhum adlı bu şiirin müəllifi, alta kökənli türklərimizdən olan adət ənənələrimizə, milliliyimizə böyük dəyər verən Yunis Qarakanlının şiiridir və yaxın günlərdə Yunis Qarakanlı həmin bu məkanda, bu ocaqda gözəl bir tədbir keçirildi. Yunis müəllim bizim qonağımız oldu və bu iki gündə özü burada olmasa da salamlarını göndərib hər birimizə, mədəniyyət işçilərinə, eyni zamanda şiirinin səsləndirilməsi üçün də çox böyük təşəkkür edir sizə. Var olun, buyurun, sizindir söz. Çalınsa qara saz, dillər səsini, bəzən uza səslə, bəzən ötəli, çırınar sinəmdən, dərin dəmin, bir saz havasına, mühtas doldurum. Aşır var yer evi, söyləsə dastan, açıb söz mətbaxın, danışsa tutaldan, birinci avazla, həstə Aslan bir saz havasına mühtaç olurum. Çalınsa Urfani ustad sayarım, gözümde salınlanar el oba oymaz. Donulduğum el oba bir saz havasına mühtaç olurum. Cəlili Qəmərcan ince bir nahır. Sarıtel kərəmi gözlərdə yağış, hər hava həyarda el bir baxış, bir saz havasına mühtaç qurduğu, bir saz havasına mühtaç qurduğu. Thank you.